da bir dostumuz. Adamın yazdığına inandım, inanırım, siz də inanacaqsınız. Hakim dırnaq arasında yazır. Səfərov Hüseyn Akif oğlu Bakı Dövlət Universitetinin Mexanika və Riyaziyyat fakültəsini bitirib. Gəl mənim başıma daş yağdır ayağına. Mexanika və Riyaziyyat fakültəsini bitirib. Sonralar məhkəmələrdə qeydiyyat şöbələrində kağız daşımaqla kuryer kimi çalışıb. Sonradan onu bu dunun Bakı Dövlət Universitetinin hansı yollarlasa hüquq fakültəsinin bakalavr və magistr diplomu ilə təhsil eliyiblər. İndi görün bizə hüquqi qiyməti və qərarı kimlər verir? Həmin bu Hüseyn Səfərov Mihalıq hüquq və riyasət fakültəsini bitirib, tamaşaçı mənə elə yazır və mən ona inandım. Çünki hüquq deyilən şeydə yoxdur. Bu adamda hüquq deyilən şey yoxdur. Bu adam son sözü bilmirsə nə deməkdir? Bu adam son sözü bilmirsə nə deməkdir? Son çıxışı bilmirsə Vəkirin son çıxışı nə deməkdir? Bu adam hüquq təsiri ola bilməz bu adama nahırçı vəzifəsini verin. Bu adam dala baxan olmamalı. Danıya baxançı, danıya da gərək o fakültəni oxuyasan, gərək o işi biləsən, belə şey olmaz. Belə şey olmaz. Belə vəkil, belə belə hakim olmaz. Bizi bura, belə hakimlər məhv eləyəcək, dövlətimizin əsaslarını dağıdacaq. Bəxtiyar Haciyev Harvarddan ordaydı. Zaur Qəriboğlu Riyaqsa TV-dən ordaydı. Əvəz Zeynallı Xura TV-dən ordaydı. Bir partiya sədri prezidentliyə namizədliyini vermiş şəxsin mühakiməsi gedir. Savatlı vəkillər orda idi. Sən bu boyda adamların içində hüququ bu qədər dağıd olarm? Bir də oxuyum. Deməli, iş təcrübəsi bu Deməli mən atdılar. 98-ci ildə Bakı Dövlət Universiteti Riyaziyyat Fakültəsi bakalavriat bitirib. 2001-ci ildə Bakı Dövlət Universiteti Riyaziyyat Fakültəsi magistratura. 2002-ci ildə Bakı Dövlət Universiteti Hüquq Fakültəsi bakalavriat. 20 ildən sonra 2008-ci ildə Bakı Dövlət Universiteti Hüquq Fakültəsi iş təcrübəsi 8099899-cu illə Dərdiya Nazirliyi Hüquqi Şəxslərin Dövlət Qeydiyyatı üzrə Bərdə Bölge Şöbəsinin böyük inspektoru, 992010 Məhkəmə Hüquq Şurası Katibliyinin mütəxəssisi, Oo, aparıcı məsləhətçi, böyük məsləhətçi. Aman tanrım! Aman tanrım! Məhkəmə Hüquq Şurasına biz bunlardan şikayət edirik. Məhkəmə Hüquq Şurasının katibliyinin mütəxəssisi olub, aparıcı məsləhətçi, böyük məsləhətçi Bu hörmətli Əliyev nazirim Fikret Məmmədov xass adamıdır. O bu qədər sifarişi, bu qədər F16-larda, hayalet uçaqlarda gedənlər eləyir.